Dekabrın 26-sında Prezident İlham Əliyev və Bakı 2015 1-ci Avropa Oyunları Təşkilat Komitəsinin sədri Mirban Əliyeva Bakı Olimpiya stadionunda həyata keçirilən işlərin gedişi ilə tanış olublar. Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin prezidenti Rövnəq Abdullayev Prezident İlham Əliyevə burada görülən işlər barədə ətraflı məlumat verdi. Təməli 2011-ci ilin iyununda qoyulan stadionun inşası sürətlə və yüksək keyfiyyətlə davam etdirilir. Stadionda indiyədək layihə çərçivəsində nəzərdə tutulan inşaat işlərinin əsas hissəsi başa çatıb, tikintidə ən müasir avadanlıqdan və inşaat materiallarından istifadə olunur. Sonra Prezident İlham Əliyev və Azərbaycanın birinci xanımı Bakı Olimpiya stadionunun interyerində həyata keçirilən və görüləcək işlərlə bağlı məlumat verildi. Bildirildi ki, stadionun interyerində də son tamamlama işləri aparılır. Bura gələn qonaqların rahatlığı üçün hər cür şərait yaradılıb. Bugün dünyada idman ölkəsi kimi tanınan idmana, Olimpiya hərəkatına dəstəyi dövlət siyasətinin əsas istiqamətlərindən biri seçən Azərbaycan ilk Avropa oyunlarına sürətlə hazırlaşır. Birinci Avropa oyunlarına hazırlıqla bağlı işlər yüksək səviyyədə həyata keçirilir. Müxtəlif idman yarışlarının keçirilməsi üçün nəzərdə tutulan Bakı Olimpiya stadionunun inşasında da işlər sürətlə davam etdirilir. Prezident İlham Əliyev və xanım Mehriban Əliyevə Bakı Olimpiya stadionunda inşaat prosesinin gedişi ilə mütəmadi olaraq maraqlanır. İşlərin vaxtında və yüksək keyfiyyətlə həyata keçirilməsi ilə bağlı müvafiq tapşırıq və tövsiyələrini verirlər. Müasir arxitektura üslubu, xüsusi gözəlliyi ilə seçiləcək 68 minə yaxın tamaşaçı yerinə malik Bakı Olimpiya stadionu bu tipli idman qurğuları sırasında özünə məxsus yer tutacaq. Beynəlxalq standartlara tam cavab verəcək stadionda müxtəlif funksiyalı tribunalar, qaçış zolağı və digər infrastruktur yaradılır. Təxminən 50 hektar ərazidə tikilən stadion 6 mərtəbədən ibarət olacaq. Əsas və köməkçi stadionlardan, həmçinin mexaniki binadan ibarət olacaq stadionda VIP, CIP, media habelə 50 tamaşaçı bölmələri nəzərdə tutulub. Stadionun sahəsinə 4, tribunalara isə 26 qapıdan giriş olacaq. Olimpiya normativlərinə əsasən insanların stadiona daha çox piyada və ictimai nəqliyyatla gəlməsi nəzərdə tutulub ki, bunun üçün də ərazidə 3100 yerlik avtomobil parkı inşa edilir. Stadionun ətrafında ümumilikdə 82000 kvadrat metrlik yaşıllıq sahəsi salınır. Stadionun layihəsi iqtisadi səmərəliliyi, müasirliyi, funksional baxımdan əlverişliyi, paytaxtın memarlığına və irəli sürülən texniki şəraitinə maksimum uyğunluğu ilə seçilir. Bakı Olimpiya stadionunda tikinti işlərinin gedişi ilə tanış olan Prezident İlham Əliyev müvafiq tapşırıq və tövsiyələrini verdi.